Salam, Axarazın bugünkü qonağı professor, tibb eksperti Adil Qeybuladır. Onunla son illər cavanlaşan ürək xəstəliklərlə bağlı danışacağıq. Adil, mənim xoş gəlmisiniz studiyamıza. Çox sağ olun. İlk sualım ondan başlayaq ki, sizə yəqin müşahidə eləmişsiniz. Son illər ürək problemi ilə bağlı dünyasını dəyişən gənclərin sayı artıb. Bir neçə gün bundan əvvəl 2-ci Mahmud Yazar dünyasını dəyişdi. Ötən ildə 41 yaşında Natiq Qədimov adlı bir jurnalist dünyasını dəyişmişdi və bu hələ bizim ictimailəşdirdiyimiz və tanıdığımız şəxslərdir. Nə baş verir? Problem nədən ibarətdir? Ümumiyyətlə, ürək damar xəstəlikləri bütövlükdə götürsək, bunların həm gəncləşməsi, həm də ki, bundan ağırlaşmaların və ölüm hallarının artması bugünkü ekoloji səbəblər və həyat tərzinə çox bağlıdır. Ümumiyyətlə, bütün dünyada ərzaq, yəni qida təhlükəsizliyi, su təhlükəsizliyi, dərman təhlükəsizliyi konsepsiyası, milli təhlükəsizlik konsepsiyasının bir tərkib hissəsidir. Ölkəyə idxal olunan, ölkədə indi hansısa formada istehsal olunan, kərə yağlarının, istifadə olunan qida yağlarının keyfiyyət parametrləri çox aşağıdır. Bunu açıq etiraf etmək lazımdır. Və bunlar texniki standartlara uyğun olaraq hazırlanmır. Bəzilərinin orqanoliptik xüsusiyyətləri, dat xüsusiyyətləri kərə yağı səviyyəsində çatdırılır və təbii ki, bu şəkildə də bunlar istehlaka buraxılır. Bu bir faktorlardan biridir və bu xolesterin mübadiləsinin pozulmasına, metabolik sindromun inkişafına gətirib çıxaran amillərdən. Digər mühüm amil həyat tərzidir. Nəzərə alsaq ki, son vaxtlar insanların tənbəlləşməsi qeyd olunur. Sovet dövründə, məsələn, belə çox qida yox idi. İnsanlar, maşın yox idi, avtomat şeylər yox idi. Məsələn, paltar yuyan maşın, qab yuyan maşın, insanın hərəkət üçün lazım olan avtomobil, digər şeylər yox idi sovet vaxtı belə. Yəni, o insanlar məcbur idi bu işləri əllə görməyə. İnsanlar daha çox təsərrüfata alışmışdılar, hamı işləyirdi demək olar ki, o dövrdə işləmək çox vacib bir atribut idi cəmiyyətdə. Ona görə də insanların bir fizik aktivliyi mövcud idi və daxilə qəbul olunan kalori ilə sərf olunan kalori arasında bir balans vardı. Amma indi isə insanlar təmbəlləşib, əvvəla avtomatizm artıb, yəni evdə bütün işləri, müxtəlif cihazlar görür, sonra avtomobildən çox istifadə edirlər insanlar, həddən az, piyada gəzmək üstünlük vermirlər, fiziki iş görmək üstünlük vermirlər, çoxlu qida qəbul edirlər və biz uşaq vaxtdan uşaqları çox yedirməyə öyrədirik. Bütün bunlar hamısı sonda gəlir və bu mədənin ölçülərinin böyüməsinə, həddən artıq qida qəbuluna və onun lazımı qədər sərf olunmamasına, bədəndə depolaşmasına, metabolik sindromun piylənməyin əmələ gəlməsinə, əlbəttə bu damarların xüsusi pi derivatları ilə tutulub, xolesterin derivatları ilə tutulub, aterosklerozun inkişafına və nəticədə ürəyin sıradan çıxmasına gətirib çıxar. Buna görə də ürək infarktı, ürəyin işemik xəstəlikləri, bədəndə işemik xəstəliklər bu gün daha çoxdur və xeyli gəncləşib. Mahmudun 31 yaşı vardı, jurnalistin 41 yaşı vardı. Ondan başqa Nicat Məlikov vardı, İlyas Qulusoy vardı. Biri 31, biri 35 yaşında dünyasını dəyişib. Biri, məsələn, futbol oynayarkən hətta dünyasını dəyişib. Bu öyrənməsini, bu yaşlar infarkt üçün cavandırmı və infarkt ümumiyyətlə hansısı yaş dövrünün xəstəliyidir? Əlbəttə, bütün bu sadalanan şəxsi Allah rəhmət eləsin, bunların infarktdan dünyasının dəyişməsi faktı geri sübut olunsun, bir. Qəflət ölümlərin səbəbləri var. Yəni, bunlar trombemboli ola bilər, ürəyin qəfləti dayanmaları var, elektrik dayanması var, müxtəlif blokadalar var. Təbii ki, ürəyin geniş transmural infarktı var ki, ürək buna hazır deyil. Yaşlı adamlarda nisbətən kolateral sistem inkişaf edir damar, amma gənclərdə ürək buna hazır deyil və bu da qəfləti dayanmaya gətirib çıxara bilər. Ona görə də hər bir qəflət ölümlər autopsi olunmalı, dəqiq araşdırılmalı və bunun səbəbi həm elmi baxımdan izah olunmalıdır ictimaiyyətə, həm qruplaşdırılmalıdır. Yəni, gələcəkdə bunu deməli, konkret rəylər ortaya çıxartmaq üçün. Digər tərəfdən də açıq etiraf eləmək lazım ki, bu məsələlər bizdə çox formal aparılır. Bizdə insanlar bu autopsiyə çox qəribə yanaşırlar. Hüquq mühafizə orqanları özləri bu məsələyə laqeyddirlər. Bir şeyi yadda saxlamaq lazımdır ki, hər kəsin hüququ var və heç kəs heç kimin mülkiyyəti deyil. Bax, bunu biz beyindən çıxartmalıyıq. Hətta evdə hansısa bir doğum adam dünyasını dəyişəndə belə kimin ixtiyarı yoxdur ki,
qanunun əleyhinə gedib onu autopsiya eləməyə qoymasın. Bəlkə onu öldürüblər, qətlə yetiriblər, hansısa bir maddə veriblər, zəhərləyiblər və s. Yəni, bunu ancaq və ancaq ekspertiza müəyyən eləməlidir. Xəstəxanada dünyasını dəyişən, evdə dünyasını dəyişən, müxtəlif yerlərdə qəflətən dünyasını dəyişən şəxslərin hər biri autopsiya olunmalı, ölümün birbaşa səbəbi təsdiq olunmalıdır. Çünki əks halda hansısa cinayət faktı ortada ola bilər və bu fakt cəzasız qala bilər. Ümumiyyətlə, qəfil ölümlərin hamısı ürəklə bağlıdır, yoxsa? Yox, nəyin üçün? Qəfil ölümlər trombemboli ilə bağlı ola bilər. Məsələn, dərin venalarda aşağı ətraflarını, ayaqların, dərin venalarından tromb qopub, ya üzən tromblar olur, flotasiya eləyən. Onlar gedib, deməli, ağciyər arteriyasını tutaraq blok yaradır və dərhal qəflətən xəstənin ölümünə səbəb olur. Bəzən beyində olan, deməli, güclü, deyək ki, iri tromblar, mərkəz arteriyanı tutan zaman, bu zaman huş gedir və xəstə dərin komaya düşür, bu yarada bilər. Sonra təbii ki, ürəkdə də ürəyin elektrik dayanması deyilən hadisə var, ürək blokadaları var, təbii ki, ürəyin geniş infarktı. Bu ürək dayanmalarına gətirib çıxara bilər. Adım, infarkt adətən hansı yaş dövrünün xəstəliyi hesab olunur? Ümumiyyətlə, infarkt yaşlı adamlarda daha çox rast gəlinir dəvələr, çünki ürək damarlarının daralması tədricən baş verirdi. Müəyyən yaşdan sonra tənbəl adamlarda, nisbətən oturaq həyat tərzi keçirənlərdə, şəkərli diabet olan, yanaş xəstəliyi kimi, oturaq həyat tərzi olan, çox qida qəbul edən adamlarda. Amma hal-hazırda bu xəstəliklər xeyli gəncləşib, təəssüf ki, həmin bayaq adını sadaladığımız faktorlardan həm ekoloji səbəblər, həm qida keyfiyyətsizliyi, həm də ki, insanların həyat tərzi. Sonra bir şey də qeyd etmək lazım. Siqaret çəkən şəxslərin də sayı çoxalır. Yəni, bu siqaretdən istifadə özü də ürək xəstəliklərinə yol açan negativ amillərdən biridir. Həddən artıq alkoqol qəbulu, qida maddələrinin axşam qəbulu çox ziyanlı bir şeydir. Bir millət olaraq bizim də bütün süfrələrimiz, yəni istər şadlıq evlərində, istər hansısa qonaqlıqlar axşama təsadüf edir, təəssüf ki. Mən yaş faktoruna toxundunuz. Mən müşahidə eləmişəm, adətən yaşlı insanlar ürəklə bağlı problem olanda 3 dəfə infarkt keçirilir. Məsələn, 3 bildiyimə görə ən təhlükəlisidir. Amma cavanlarda bunu müşahidə eləmirik. Düzdür, siz qeyd etdiniz ki, bu ölüm halları araşdırılmalıdır. Hamısı ürəkdən olmaya bilər, infarktdan olmaya bilər. Amma gənclər arasında adətən infarktdan dünyasını dəyişdi deyilir. Amma infarkt keçirdi, 2 dəfə infarkt keçirdi, halına rast gəlinmir. Gənc adamın infarktdan dünyasını dəyişməsi, doğrudan bu infarkt olsa təəccüblü deyil. Çünki ən qorxulu ürək sağlam ürəkdir. Çünki heç nəyə hazır deyil. Və ona görə də gənc adamda hansısa bir infarkt olanda ürək ona hazır olmur, ürək əzələsi və birdən-birə işemiya geniş sahədə bu ürəyin dayanmasına gətirib çıxar. Amma yaşlı adamda magistral damar daraldıqca kolateral sistem inkişaf edir. Ona görə də o ürək işemik prosesə uyğunlaşır hansısa formada. Ona görə də yaşlı adamlarda infarkt daha az letal nəticə ilə, ölümlə nəticələnir, nəinki gənc adamda. Məhz sosial problemlər əsas götürülür. Məsələn, evsizliyi, tutaq ki, maddi vəziyyətin aşağı olması, bunlar ölümlə nəticələnə biləcək hallara gedir. Təbii ki, bu gün ölkədə, nəzərə alaq ki, bizim böyük ərazilər işğal altındadır, 1 milyondan çox insan öz yerlərindən, obalarından didərgin düşüb. Sonra xeyli insan, milyonlarla hesablanan insan, Rusiyada, müxtəlif yerlərdə, yəni bu ailələrin strukturunun pozulmasına, dağılmasına gətirib çıxarıb. Çox ciddi sosial amillər var, ciddi depressiya sindromu var, banklarla yaşanan problemlər, ailələrdə yaşanan problemlər, çox ciddi stres faktorları ki, bəli, onların da rolu məhz daim, bu streslər, xronik stres, metabolik sindromun inkişafında xüsusi rolu olan amillər sırasına aid edilməlidir. Bunu nəzərdən qaçırmaq olmaz. Və mən sizə deyim ki, məsələn, Böyük Vətən müharibəsi deyildi. O vaxt indi Rus-Alman müharibəsi adlandıra bilərik onu. İkinci Dünya müharibəsi. İkinci Dünya müharibəsindən sonra aparılan araşdırmalar göstərdi ki, xeyli post-stres xəstəliklər əmələ gəlir. Bu, şəkərli diabet, mədə xorası, əsəb xəstəlikləri, insanlar həmin dövrdə mobilizasiya olurlar, sonra isə relaksasiya dövründə o xəstəliklər baş qaldı. Yəni, Azərbaycan əhalisinin psixoloji rehabilitasiya ehtiyacı var. Yəni, bu çox mühümdür. İnsanlar, gənclər özlərini reallaşdıra bilmirlər.
Bu çox, məsələn, negativ hadisədir. Çünki ölkənin gücü, ölkənin perspektivi gənclikdən asılıdır. Gənclər nə qədər əməyə alışsalar, nə qədər özlərini reallaşdırsalar, nə qədər olan faydalılıq əmsalı cəmiyyətdə yüksək olsa, o cəmiyyət daha satsal olar. Amma gənclərin iş tapmaması, bütün gün avara gəzməsi, özlərini reallaşdıra bilməməsi, özlərini cəmiyyətdə faydalı saya bilməmək, bu çox təhlükəli bir tendensiyadır. Bəli, bu amillər də çox ciddi rol oynayır. Və mən hesab edirəm ki, bu sosial amillər Azərbaycanda o qədər çoxdur ki, biz onları bəzən ciddiyə almırıq, amma onları ciddiyə almaq gərəkdir. Bura içki və siqaret də daxildir mi? Bəli, yəni bu gənclərin, ümumiyyətlə, gənclərə olan məsləhətlər, sonra gənclərə qayğı ölkədə çox aşağı səviyyədədir. Məsələn, gənc adam niyə gedib bütün günü çayxanada, orada-burada boş-boşuna keçirməlidir? Bunun enerjisi var, bu cəmiyyətə fayda verə bilər. Həm intellekti ilə, həm fizik əməyi ilə, həm də çünki gənclikdə olan enerji axı yaşlı adamlarda yoxdur. Ona görə biz gənclikdən düzgün istifadə eləmirik. Gənclərə çox laqeyd yanaşırıq və bütün bunlar da cəmiyyətdə özünü göstərir. Bu həm də genofondun gələcəyi məsələsidir, perspektivin məsələsidir, sağlamlığı məsələsidir. Məm, hərəkətsizlikdən danışdınız, hər şey avtomatlaşdırılır, məsələn, dediniz, paltar yuyan maşınlar, qab yuyan maşınlar. Amma nəzərə alsaq ki, bunlardan adətən qadınlar istifadə edir. Amma mən son illər, yəni, müşahidə eləməmişəm ürək xəstəliyindən ya infarktdan hər hansısa bir qadın dünyasını dəyişməyi. Mən hesab edirəm ki, bizim millətdə yəni bir tənbəllik kompleksi var, açığı. Bir də bir kompleks var, məsələn, idmanların, kütləvi bu idman növlərindən çəkinmək. Məsələn, deyək ki, İngiltərədə, mən öz müşahidəmi deyirəm, bir 60 yaşında qadın velosiped sürür gəzir, amma bizdə 60 yaşında qadın pilləkən düşə bilmir. Dizinin duzlaşmasından və yaxud da başqa bir patologiyasından, həddən artıq kökəlmədən, piylənmədən və s. Yəni, insanların çox erkən vaxtda sıradan çıxması, əmək qabiliyyətini itirməsi, fiziki aktivliyini itirməsi çox təhlükəli bir tendensiyadır. Həmin insanlar, indi bizdə hüquqi cəmiyyət tam qurulmayıb. Məsələn, dünyanın hər yerində əmək qabiliyyətini itirən insana dövlət yardım göstərir, çünki bu adam qayğıya ehtiyacı var. Və belə bir kütlənin, böyük bir miqdarda əmək qabiliyyətini itirmiş insanların dövlətin çiyninə yüklənməsi özü də bir yükdür. Və niyə görə bu belə olmalıdır? Yəni, biz bunların hamısının qarşısını almalıyıq və xaricdə niyə görə bu adamlar işləməyənə benefit verirlər? Yəni ki, o adam gedib cinayət eləməsin, yaşayış vasitəsi tapmaq üçün və yaxud da ki, başqa qayğılar göstərirlər. Çünki cəmiyyət bunu eləməsə, həmin şəxs öz problemlərlə cəmiyyətin üstünə yüklənmiş olacaq. Ona görə, yəni bütün bu qanunlar hamısı, bütün qaydalar, hər şey hesablanıb, həm psixoloqlar, həm sosioloqlar, həm bu cəmiyyətlə məşğul olan digər mütəxəssislər bunları hesablayıb, bunları nəzərə alıb, bununla bağlı təşkilatlar hazırlanıb, bunlar qanun formasına düşüb və dövlət saat mexanizmi kimi işləyir. Məsələn, İngiltərənin yazılı konstitusiyası yoxdur, amma ölkə saat mexanizmi kimi işləyir. Bütün bunlar göstərir ki, yaxşı konstitusiyanın olması, çoxsaylı qanunların olması hələ heç nə deməkdir. Mən qadın xəstəliklərindən danışsız, infarkt qadın xəstəliyi hesab oluna bilərmi, yoxsa... Hal-hazırda qadınlarda da. Məsələn, nəzərə alaq ki, qadınlarımız da çox siqaret çəkməyə başlayıblar, çoxlu qida qəbul edirlər, qadınlar arasında da piylənmə artıb, az hərəkətliyi artıb. Təbii ki, bunlarda da bu ürək damar xəstəliklərinin sayı artmaqdadır. Gənclər adətən belə deyək də, göz problemi ilə bağlı, adətən bizi yaşda olanlar dişlə bağlı stomatoloqa müraciət edir, amma heç vaxt bir gəncin ağlına gəlmir ki, gedib ürəyini yoxlatdırsın. Çünki yəni biz adətən belə öyrəşmişik ki, ürəkdə problem yaşlı vaxtda yaranır. Yəni hansı halda gənc gedib ürəyini yoxlatdırmalı? Nə müşahidə olunanda ürək yoxlanılmalı? Bəli, məsələ bundan ibarət ki, biz hansısa simptomlar ortaya çıxanda özümüzü yoxlatmağa gedirik. Konkret check-up müayinələri var. Bu check-up müayinələri ondan ötürü ki, insanda hansısa bir xəstəliyin izinə düşülə bilsin. Məsələn, ürək xəstəsi birdən bir əmələ gəlmir. O, biz adətən uşaqların ya evdə kimsənin hansısa bir şikayət olanda ona ciddi baxmırıq. O şikayət nə qədər ki, həmin şəxsə çox ciddi diskomfort yaratmır, nə qədər ki, onun əmək qabiliyyəti məhdudlaşdırmır, o həkimə müraciət eləmir. Həkimə müraciət eləməyə bunlar insan bilir ki, o tibbi yəni hansısa müraciət xərç tələb eləyir və ona görə də o nəzərə alır ailə büdcəsi, digər problemlər və s. Amma icbari tibbi sığorta olsa
vətəndaşların məcburi check-up müayinələri olsa və s. Bəzi xəstəliklər erkən aşkar olunur. Məsələn, bizdə əməliyyat olunan xəstələrdən çıxan bəzən törəmələr, müxtəlif vəziyyətlər xarici ədəbiyyatda rast gəlinmir. Niyə görə? Çünki orada hər şey vaxtında aşkar olunur. Amma bizdə insanlarda o vaxt o tapılır ki, artıq çox gecişib və təbabət də bunun qarşısında artıq acizdir. Məmris faktorlarından danışdınız ki, oturaq həyat yaşayanlar, spirtli içki içənlər, nə bilim, siqaretdən istifadə edənlər, peşələrə bölsək, yəni risk faktoruna adət hansı peşə sahibləri daxildir? Ümumiyyətlə, oturaq həyat tərzi keçirənlər hamısı risk qrupuna aiddirlər. Yəni, oturaq həyat tərzi bir mənalı olan insan fiziki aktivliyini azaldır və təbii ki, onun ömrünü də qayçılayır. Bu bir. Siqaret çəkən adamlar xüsusi risk qrupuna aiddirlər. Yəni, bir mənalı sübut olunub ki, siqaret çəkən adamların hər 20 nəfərində ağciyər xərçəngi olur. Məsələn, 100 nəfərdən 20-sində. Sonra başqa orqanların xərçəngi olur. Ona görə də hal-hazırda protokolda onkoloji xəstələrə onların anamnezində siqaret çəkib-çəkməmək mütləq protokolda qeyd olunmalıdır. Mütləq. Çünki bu vacib faktor kimi həm gələcəkdə elmi tədqiqat baxımından, araşdırma baxımından, həm də ki, ümumiyyətlə, bu məsələyə diqqət olunması baxımından, məsələn, diqqətin saxlanılması baxımından. Sonra risk faktorlardan biri atmosfer havasına atılan çirklənmiş qazlardır. Sübut olunub ki, 1 kub metr havada 1 nanogram benzopiren törəməsi varsa, bu daha çox avtomobillərin yanma məhsullarıdır. Atılıbsa, bu artıq yenə də ağciyər xərçənginə çox ciddi şəkildə yol açan amillərdəndir. Siz diqqət edin, Bakı şəhərində nə qədər avtomobil var və həmin avtomobillərin böyük əksəriyyəti texniki cəhətdən nasazdır. Siz onların o quluş itirdiyi də səs boğucularından çıxan qara tüstülərə diqqət edin. Yəni, bu avtomobil tam nasaz vəziyyətdə belə də idarə olunur. Yəni, biz Azərbaycanda bu balaca bir ölkədir. Biz ictimai, insanlara diqqət eləməliyik, ictimai nəqliyyatdan çox istifadə eləsinlər. İctimai nəqliyyat da daha təhlükəsiz olsun və ictimai nəqliyyatdan istifadə eləməkdə kompleks keçirtməsinlər. Yəni, bugün ictimai nəqliyyatı açıq sizə deyim, biraz imkanı olan ictimai nəqliyyatdan istifadə eləmək özünə sığışdırmır. O gedir kreditlə maşın alır, o maşın sürməlidir və s. Millət belə xırda komplekslərdən qutarmalıdır. Bunun üçün intellektli olmalıdır, mədəniyyətli olmalıdır, daim oxumalıdır. Də, Bakıda bugün kitab mağazaları yox, hamısı pivəxana, pub, restoran və s. olur. Yəni, çox güclü bir deqradasiya gedir ölkədə. Çox, bu özü də bizim həyat tərzimizdə, mədəniyyətimizdə, inkişafımızda öz neqativ izini göstərməkdədir.